Abına babına bak. Haloğlu cephedən göndərib video. Buna görə neyinir bizimki? Görə neyinir? Aycan, aycan. Məhv edirik. Vur komandir, vur. Hə, sən öl. Nə vururlar, nə vururlar? Mənə bu atom qrupa paylaşaq da. Allah, bu sənə nə layiq olacaq? Cəmaat gözləyir bu videoları. Sən at məndə atsan, məndə videolar var. Bizdə məhv uşaq ön cəphedədir axı. Atomu da paylaşaq da, qoy hamı görsün də bura. Mən internet açım da bir dənə. Açdım sənə, sən də gir. Uşaqlar, bu eşitdiyimə görə bu videoları sosial şəbəkələrdə paylaşırlar. Sonra bu şərəfsizlər də tapır kaydıraqlarla bizim əsgərlərə vururlar axı. Aa, boş söhbət. Kim bu videoda nə var? Dağ var, dərə var. Kim nə bilir bura harada? Boş boş söhbət. Oturub orada güdürlər ki, biz video paylaşacağıq, bizi vuracaqlar. Yox, mən paylaşmıram. Hər ehtimala da. Vəzdi da, öldürməyəmsən. Öldürməyəmsən. Ha hala. Evim yakıldı. Sanır şehit oldu ay bala. Necə yəni şehit oldu? Vurdular bana. 2 saat əvvəl mənə video atmışam.